Vətənin dar günündə dada çatan igid oğullardan biri də Turqut Ələkbərovdur. Sıradakı sujetimiz Qazimiz haqqındadır. İzləyək. Həmişə deyirdik ki, gələn inşallah Qarabağda keçirdik, inşallah Şuşada keçirdik. İndi keçirilir. Xəyalım videoda real oldu. Bu xəyal, bu arzu tək Qazimiz Turqut Ələkbərovun deyil, bütün Azərbaycan xalqının ürəyində yer almışdı və onun kimi minlərlə igid, qəhrəman oğlun sayəsində reallığa çevrildi. Ana vətənin çətin günündə düşmənə sinəsini sipər eləyən mərd oğullardan biridir Turqut Ələkbərov. Torpaqlarımızın düşmən tapdağından azad olunması üçün döyüşlərə könüllü şəkildə yollanıb və ölkəmizin ərazi bütövlüyü naminə öz sağlamlığını qurban verib. Turqut İyun döyüşlərindən sonra, belə deyək də, bir müddət sonra evinə xəlvət özü gedib, könüllü olaraq yazılmışdı. Biz bunu artıq sentyabrda bildik ki, Turqut könüllü yazılıb. 21 günü Turqut səfərbərliklə də getdi çağırışına. Sentyabrın 27-si də oradan bizə məlum olmayan, bizə demədikləri yerlərdə olub. Biz onları artıq Turqut gələndən sonra bildik. Vətən müharibəsinin ilk günlərindən düşmənlə mübarizəyə atılan Qazimizin döyüş yolu Murovdağ istiqamətindən başlayıb, daha sonra Xocavənd rayonunun Hadrut qəsəbəsinin azad edilməsi üçün vuruşub, Füzulinin Cəbrayılın düşmən tapdağından xilas olunmasında böyük şücaət göstərib. Biz birinci səfər gedəndə, Füzuliyə girəndə, belə bir neytral çəkdikdə gedəndə, biz birinci səfər neytralda qaldıq 2 saat. Belə bil, hissə-hissə hamı çıxdı, axırıncı mən bir iki nəfər var idi, əskərlər onlar. Onlarla bir yedi neytralda qaldım mən, yəni çıxamırdıq. 2 saatdan sonra çıxdıq neytraldan, getdik. Döyüş yoldaşlarımızın yanına getdik. Biz getdiyimiz günü də bizi neytraldan görmüşlər onlar keçəndə. Həmən gün saxşım ateş çox oldu. Münamiyyət atdılar, güldə atdılar. 4-5 saat dayanmadan. Təmirata gəlirdik, orada qalırdıq da. Təlimat bizdən 8 kilometr arxadaydı. 8 kilometrində 5 kilometr, 6 kilometri neytral idi. Neytralı gedirdik təlimata. Gedəndə də təlimatda bir dəfə qalmışam ilə. Şəhid olan rəhmətli Samir idi, mən idim, Babək var idi, şəhid oldu da. 5 aydan sonra komadan çıxanmadı. O idi, bir də Gəncədən Rauf var idi. Dördümüz təlimata getmişdik, onda da 1-3 saat neytralda qaldıq. Qabağımıza münamiyyət düşdü, açılmadı. Qismətdən açılmadı. Yararlar oldu orada. Neytraldan yaralı çıxartdıq 4 nəfər. Elə şəhid olan uşaqlarla. Turqut Ələkbərov döyüş yoldaşları ilə birgə sözün əsl mənasında odun alovun içindən keçir. 15 gün suyun qarşısını kəsib özlərinə sığınacaq düzəltdikləri kanalda qalmalı olurlar. Oktyabrın 25-dən 26-sına keçən gecə daha bir ağır döyüş baş verir. 13 nəfərli heyətdən 12 hərbi qulluqçumuz şəhid olur. Turqut isə möcüzə nəticəsində sağ qalır. Ümumiyyət atdılar, həmişə atılırdı. Çox fikir vermədik, dedik, həmişə atılan şeydir. Sonra birinci bölükdən uşaqlar gəldi ki, bizdən qabaqdilə birinci bölüydü, məsafəmiz var idi, hardasa bir 200 metr bölü-bölü idik də. Gəldilər ki, birinci bölü istiqamətini vuruqlar. Biz elə hazırlaşdıq ki, özümüzə mövqə seçək də. Çıxanda elə minamiyyot atdılar, hardasa bir 7-8 əminimiz atdılar, elə gizləndi, yaralı oldu. Axırda gələndə gördüm bu şəhid olanlar, var idi mənim yanımda. Bunlar gördüm, oradadılar. Yaralı var, yaralını sarıyır. Namozov Talih var idi, bizim sanitar. Akıstafa da, o da şəhid oldu, yaralı sarıyırdı. Gəldim, onun yanına çatdım. Soruşum ki, Talih, nə olubdu, dedi ki, qolundan yaralanıb sarıyıram. Elə onu demişdim, gördüm, minamiyyət düşdü. Yani sonradan gördüm, bildim ki, mən bu Namozov Talih'in baş hissəsində düşmüşdüm, minamiyyət. İmamiyyət düşəndən sonra bir 5-6 dəqiqə sonra ayıldım ki, sağ solda hamısı uzanıbdı, birinin qolu, birinin qıçası, yəni sütümdə vardı, qanzat bu tərəfimdə keymişdi, sağ tərəfim. Elə əlim attım ki, gördüm, yox, məndə yerindədir, prosto keyifdir. Təzədən durdum, Taliyyə çağırdım, sonra Samir çağırdım, uşaqları çağırdım, o yanımda səslərini işləyərim, gördüklərim, gördüm, bir səs cavab vermir. Durdum, baxdım ki, Taliyyə gördüm ki, o taliyyətdə sumka var idi, içində ağrı kəssə, dedim özümə vurum, gördüm sumka zadda yoxdur, dedim ki,
Münamiyotun vannası zırıfdı. Tərzən oradan durdum, yavaş-yavaş kanalı çıxırdım. Şöyle özümüz tərəfə də, arxa tərəfə şey çıxmağa. Yavaş-yavaş gələndə gördüm, sağda, solda yaralı var, şəhid var. Gələ-gələ yolda düşdüm, yeri yıxıldım, bir gidəmədim. Bir 10 deyə qazadı. Tərzən durdum bir də, 2 kilometre, 1 kilometre yarım kanalı çıxdım özüm. Sürünə-sürünə duradı, gözlə-gözlə. Təzən kanalın çıxacağını gördüm, orada yaralıları yığıblar. Neytral nəbil başlangıcı dedi ki, orada yaralıları çıxardılar ki uşaqlar. Gəldim özümü oraya çatdırdım, bir tər baş leytinat var idi, Dadaşov. Yox, danışamadım oraya çatanda, əlimlə belə qıçasına vurdum ki, yaralıyam, əlimlə göstərdim ki, buradan yana çıxan gedir də ən çox qarınına. Yara bandın götü sarıdı. Dedi, narahat olma, deyək çıxardacaq sən. Elə uşaqlara dedi orada döyüş yoldaşlarıma ki, bunu çıxardım, plus bilmədim kimlər idi. Biri yaralı idi qıçasından, iki nəfərdən asılı qan ayağından tutdu, neytralı çıxartdılar. Neytralda da ki, minomiyot vururdu da, Cəbrail istiqamətində, Zənginə istiqamətində görüb oran vururdular. Neytralda həm minomiyot səsi gələndə, o döyüş yoldaşlarım yerə tullurdu asılı qanı, uzanırdılar üstümə ki, sayışın olmasında bir dənə səni buradan çıxardaq. Elə-elə bir təri çıxartdılar, sonra sanitarkaya qoydular, ondan sonra yanıqında döyülüb. Turqut Ələkbərov bir də gözlərini Füzuli xəstəxanasında açır. İlkin tibbi yardım və edilən ilk əməliyyatdan sonra müalicəsinin davam etdirilməsi üçün Mingəçevir xəstəxanasına təxliyə olunur. Ağır yaralanan Turqut 48 qəlpə yarası alır. O qəlpələrdən 33-ünü hələ də bədənində daşıyır. 23 yaşlı Turqut Ələkbərovun vətən müharibəsində göstərdiyi şücayət Prezident İlham Əliyev tərəfindən hərbi xidmətlərdə fərqlənməyə görə, Füzulinin azad olunmasına görə və Cəbrayılın azad olunmasına görə medalları ilə qiymətləndirilib. Vəfa Şairova, Kamran Layiçzadə, Gəncə.